bölürler bisküvi. Biz televizyon barbar bağırır ki bölürler, bölürler, ədalətli surətdə. Eşidəm sən. Bir de cümləm doldu neftin pulunla. Ədalətlə bölünür. Valla bölgədə iştaş eləməmişəm ben. Bilmirəm. Mənə çatmayıb yani herhalde. Neft gəlirləri xalqın arasında. Siz bu sualın cavabını mənə gəlir, məndən yaxşı bilirsiniz. Mümkün deyil hər şeyin bərabər olmaq. Yəni bu qeyri bir mümkün, absurd fikirdir. Yəqin ki bu belədir. Yo, ədalət namusu da heç vaxt bölünmür neft gəlirləri. Burada ədalət axtarmağa dəyməz. Bölünür, harada bölünür. Əmin xalq narazılıq eləyirsə, düz narazılıq eləyir də. Bölünmür axı, nətər bölünür? Mən 268 manat pensiyalım qiymətlər çıxıb göyün üzünə. Heç nə də bölünmür. Bax, bu yaşda dayanırıq. Pensiya gərək 55 yaşında olsun pensiya olub. Hər şey bahadır. Malacın. Nə deyim sənə, sənə qurban? Ayrı bir şey yox. Heç nə gəlir yoxdur. Bax, bu yaşda dururuq padvalda, soyuqda. İnsanlar özünü çox pis hiss eləyir. Neft gəlirlərə bizə nə? Nə gəlirləri olur olsun, bizə heç nə gəlmir yani. Valla mən nə deyim, deyə bilmərəm. Deyim bunu, aldığım budur, 30 manat pul eləyib. Amma heç gün ortadan satmayacaq. Yəni göz qabağındadır da. Bu alış-verişdir, pazarlıqdır. Hər şey batıb gedir, pensiyada 240 manat. 240 manatla indiki dövrdə qızım yaşamaq olar. Böyle neft onda bize niye verir? Bölünür. Bölünmür. Niye? Ne bileyim? Ben öyle yer ki yok. Maaşlardan, pensiyalardan görünür de. Bugünümüze de şükür. Tek ki muharib olmasın. Ədalət de bölünmese gene biraz istesin verirler de. Ona da şükür. Ədalətle bölünse halk pis günde yaşamaz. Yani birini alırıq, birini alabilmirik. 62 yaşım var hələ pensiya vermiş. Nə neft, hani pensiyadan danışıq, nə deyim hə. Neft də ki verilsə, heç kisi belə acından gün ortadırmaz. Hamısı pis gündədir millət. Bir gözünü açsın, görsün ki neft. Nefti paylayır, neftin pulunu Dubai. Geçsin, bir oranın şeyini yoxlasın ki, orada necə yaşayırlar. Hamısını evdə oturan arvadlara 5 minəcə maaş verirlər. Bizdə nə verirlər? Adı pensiyanı vermək istəmirlər. 62 yaşım olub, hələ pensiya yoxdur. 62 yarımda gecəyim, deyəcək 63 olacaq. Heç kəfən pulumuz yoxdur. Neftin pulunun hanı? Kimin qapısı gəlib deyiblər neftin pulundan deyiblər alın. Heç nə. Neft. Yiyənlər özləri bölünmür. Hə. Neftin gəliri əgər bizim olsa, bizim dövlət. Qoca kişilər, mənə kimi pensiyonerlər çox yaşayar. Onun malını yiyirlər, dövləti yiyirlər. Kim yiyir, özü bilir. Yanı yığdığı götürənlər. Kim yiyir, özü bilir. Yanı yığdığı götürənlər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.